Ramazanın son cüməsindəyik. Demək olar ki, son günləridir. Mübarək, bərəkət, rəhmət dolu bir ay. Artıq ondan vidalaşmaq, vidalaşma anlarıdır, saatlarıdır, günləridir. Bir ay boyunca sizlər ibadət elədiniz, itaat elədiniz, dualar etdiniz. Əhya gecələrində iştirak elədiniz, qədir gecələrində iştirak elədiniz. İstiğfarlar, tövbələr etdiniz. Allah Teala bu ayda etdiyiniz hər bir əməli, dualarınızı, ibadət, itaatlarınızı və məxsusən də tutduğunuz oruzları öz dərgahında qəbul eləsin inşallah. Və Allahdan təmənnə edək, arzu edək, istəyək ki, Allah Teala bu Ramazanı son Ramazanımız qərar verməsin. Allah Teala gələcək Ramazanları bizlərə nəsib eləsin. Və həm cümə günü, həm Ramazan ayı və həm də Ramazanın son günləri çox bərəkətli günlərdir. Çox bərəkətli gecələrdir, saatlardır. Çünki biz söhbətlərimiz əsnasında hələ Şaban ayından, Rəcəb ayından moizələrimizdə, sözlərimizdə peyğəmbərlərdən, məsumlardan gələn hədislərdən və Quran ayələrindən sizə deyirdik, danışırdıq ki, Ramazan ayı elə bir aydır ki, bütün aylardan fəzilətlidir. Bax, o bütün aylardan fəzilətli olan ay demək olar ki, bizlə vidalaşma ərəfəsindədir. Ramazan ayının saatları digər ayın saatlarından əfsəldir və o saatlarla biz artıq vidalaşma ərəfəsindəyik. Ramazan ayının günləri digər ayın günlərindən fəzilətlidir. Bax, o günlərlə vidalaşma ərəfəsindəyik. Ramazan ayının gecələri dedi ki, ən fəzilətli gecələrdir. Bu gecələrlə vidalaşmaq ərəfəsindəyik. Xoş o adamların halına ki, xoş o insanların halına ki, xoş o möminlərin halına ki, bu bir ay ərzində imkan daxilində bacardıqları qədər Ramazanın belə deyək, o keyfini əldə edə bildilər. O sevincini yaşaya bildilər. Amma biz yadımızda isə Qədir gecələrində söhbət etdik, Ramazanı bir məktəbə bənzətsək, həmən o məktəbə adicə bu gün biz orta məktəbi də götürək, görəsən, bəzi uşaqlar o məktəbdə zəif oxuyarlar, bəzi uşaqlar yaxşı oxuyarlar, bəzi uşaqlar da əlaçı olarlar. Ən azı bu zəif oxuyan da, yaxşı oxuyan da, əlaçı olan da öz adını o məktəbə qeyd edib, məktəbə gedir gəlir. Bu Ramazan da artıq bitmək üzrədir, bəziləri hələ də öz adlarını o Ramazan məktəbinə, orucluq məktəbinə yaza bilmədilər, yazdıra bilmədilər. Bir qismətdir. Allah sevib, seçdiyi bəndələrə müəyyən məqamlar verər. Və Ramazan da, Ramazan ayında oruc tutmaq da hər kəsə nəsib olmur. Allaha and verək izzətinə, cəlalına, böyülünə xatir. Üzümüzə gələn Ramazan bayramını, fitir bayramını bizə mübarək eyləsin inşallah. Və biz bir qədər çalışacağım qısa, tez bir şəkildə fitrə zəkatı haqqında mən danışım. Çünki fitrə zəkatının vaxtı yaxınlaşır və insan fitrə zəkatını açan verməlidir, necə verməlidir, kimlər verməlidir, qısa olaraq toxunum. Sonra ikinci xütbəmizdə də bayram namazı haqqında danışacaq. Fitrə zəkatı hər bir müsəlmana, həddi buluq şəxsə, ağıllı insana və başqasının qulu olmayan, özü fəqir olmayan hər bir şəxsə fitrə zəkatı vacibdir. Yəni, vermək vacibdir. Yəni, onlar kimlərdir? Onlar həddi buluq yaşına çatanlar, onlar müsəlmandırlar, onlar yəni, dəli olmayan, bihuş olmayan insan, başqasının qulu olmayan və bir də ki, fəqir olmayan şəxslər fitrə zəkatını verməlidirlər. Bəzən elə fikirləşirlər ki, fitrə zəkatını yalnız oruçlanlar verməlidir. Yox, fitrə zəkatını Ramazanın bayramında hər bir müsəlman, o sadaladığım məqamlar ki var, ora düşən insanlar
öz fitrə zəkatlarını verməlidir. Və fitrə zəkatı vacib bir əməldir və bir ibadətdir. Necə ki, namazda niyyət edirsən ki, namaz qılıram, orucda niyyət edirsən, oruc tuturam, xumusu verəndə, zəkatı verəndə niyyət edirsən, fitrə zəkatı da niyyətləndir. Qurbətən ilallah, Allaha yaxınlaşmaq qəsdindən olmalıdır. Yəni, insan fitrə zəkatını çıxardanda niyyəti bu olmalıdır ki, Ramazan ayının fitrə zəkatını çıxardıram, qurbətən ilallah. Yəni, bu niyyət ya qəlbindən keçirəcək, ya ürəyindən keçirəcək, lazım deyil, uca səslə demək. Yəni, yetər ki, insan bilsin ki, çıxartdığı fitrə zəkatıdır. Və bunu Allah üçün etməlidir. Fitrə zəkatını çıxardan insanlardan əsas xahiş təvəqqə bundan ibarətdir ki, çıxartdıqları fitrə zəkatını zamanında, vaxtında onu müstəhəq olan insanlara o fitrə zəkatını versinlər. Ki, əvvəla o şəxslər ki, sizin yaxınlığınızda, ətrafınızda qohum, qonşu, məhəllə, kənd, rayon, el, oba, yəni bu ərazidə, ölkədə bir insana tapıb verirsən fitrə zəkatını. Əgər bu ölkədə, yaxud qohumunda, əqrabanda bir insan yoxdursa, sonra başqa ünvan taparsan. Bəzən insanlar öz qohumlarında, əqrabalarında olan ehtiyaclı insanları, o kimlər ki, müstəhəqdir, kimlərə ki, fitrə zəkatı düşür, onları saxlayırlar, kənar bir insanlara verirlər. Nə yaxşı olar ki, siz birinci öz yaxınlarınıza, qohum, əqraba, qonşu, bunlara verirsin fitrə zəkatı. Demək, dedi ki, fitrə zəkatı niyyətlə verilməlidir və fitrə zəkatı haçan çıxarılmalıdır. Artıq fitrə zəkatı üçün yazılıbdır ki, demək, şam namazı günəş qurub edən vaxtı şam namazına yaxın sənin evində olan hər bir şəxsin, yəni sənin ixtiyarında olan hər bir şəxsin fitrə zəkatı ev sahibinə vacibdir. Əgər ora sonradan qonaq gələrsə, şam azandan qabaq, onlar da, yəni ola bilər gözlənilməz bir qonaq gəlsin və yaxud sənin evində qonaqdır, onların da fitrə zəkatı verilməlidir. Və hətta bəzən sual edirlər, körpə uşaqların fitrə zəkatı, evdə olan hər bir şəxsin fitrə zəkatı çıxardılmalıdır. Və çıxardılan fitrə zəkatı həmən gecə və yaxud sabahsı bayram namazına kimi müstəhəqqə verilməlidir. Allah-u Teala çıxardılan fitrə zəkatlarını öz dərgahımızda, Allah-u Teala bizim çıxartdığımız fitrə zəkatları qəbul eyləsin inşallah. Və Allah Qur'an-ı Kerimdə buyurur ki, şübhəsiz ki, Allah xərclədiyiniz hər bir malı, öhdənizə götürdüyünüz hər bir əhdi bilir və zalimlara əslə bir kömək edən olmaz. Başqa bir ayədə buyurur ki, onların mallarından, Tövbə surəsində Allah təala buyurur ki, onların mallarından sədəqə, zəkat götür ki, bu vasitə ilə onları pak edəsən və onlara salam göndər ki, sənin salamın onlara sakitçilik bəxş edər. Allah təala eşidən və biləndir. Bəqərə surəsi 110-cu ayədə buyurur ki, namaz qılın, zəkat verin, qabaqcadan özünüz üçün göndərdiyiniz əməlləri Allah yolunda tapacaqsınız. Həqiqətən Allah Taala etdiyiniz bütün əməlləri görəndir. Peyğəmbər cəmalına sələvat edir inşallah. Bəzən insanlar ümumiyyətlə zəkat, xumus söhbəti gedəndə, yardımlaşma gələndə, sədəqə vermək gələndə görürsən bəziləri narahat olurlar. Onlar öz mallarından sədəqə, zəkat, fitrə və yaxud yardım etməkdən qorxurlar ki, birdən mən bunu edərəm, mənim belə deyə də pulum, malım, sərvətim, dövlətim azalar. Baxın, bağban bir ağac əkir və yaxud hər hansı bir meyvə ağacını haçan yaxşı məhsul gətirir. Onu hər dəfə budayanda. O meyvə ağacları ki, görsən, onlar budanmır, onlar görsən, İl-bi-il onların məhsul gətirməsi o qabiliyyət itir onlardan. Amma budanmış meyvə ağacları görürsən ki, hər dəfə tər budaqlar yeni-yeni çoxlu meyvələr gətirirlər. Və insan da zəkatını verməklə öz malının artırmasına səbəb olar.
canının sağlamlığını korumasına sebep olar. Niye fitre zekatı verilir? Buyurur ki, Allah Peygamberi sallallahu aleyhi ve sellem buyurur ki, Allah'tan servetinin artmasını isteyen onun zekatını versin. Herkes istiyor ki o mal var, dövlət ki Allah Teala ona verib, istəyirsən əgər o artsın, onun zəkatını gələ biləsən. Öz mallarınızı zəkat verməklə qoruyun. İnsan elə bilir ki, malı gizlətməklə qoruyur, yox. Həzrət buyurur ki, İmam Əleyhisselam zəkatı verməklə malı qorur. Zəkat heç vaxt sərvəti azaltmaz. İmam Musa-i Kazım Əleyhisselam buyurur ki, Allah Teala zekatı yoxsulların qüvvəsini təmin etmək üçün və sizin sərvətinizin artması məqsədi ilə təyin etmişdir. İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, zekat verməyən şəxs ölüm vaxtı gələndə həyata qayıtmaq istəyər. Necə ki, Allah Teala Quran-ı Kerimdə buyurur ki, onların birinin ölümü çatanda deyər ki, ey Rəbbim, əldən verdiyim şeylərin əvəzlərini yaxşı işlər görmək üçün məni geri qaytar. İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, oğrular üçdür. Üç növ oğru var imam buyurur. Birincisi deyir ki, zəkatı verməyən, qadınların mehriyəsini, kəbinini özünə halal bilənlər və borc alıb ona qaytarmamaq niyyətində olanlar, imam buyurur ki, bunlar oğrudur. Demək bu üç növ oğrudan biri də hansıdır? Zəkat verməyən. Zəkat verməyən, qadının mehriyəsini ona verməyib, özünə halal edən və bir də ki, borc alıb, o borcu alanda onu fikirləşir ki, mən bunu qaytarmayacaq. Yəni, bu insanlar oğru sayılır. Başqa bir hədisində kimlərə ki, zəkat düşə, biz zəkatı kimlərə verməliyik? Qur'an-ı Kerimdə buyurur ki, zəkat yalnız yoxsullara, miskinlərə, onu toplayıb paylayanlara, ürəkləri İslam'a təzə isinişi bağlananlara, qullara, borcu olanlara, Allah yolunda və yolda qalanlara Allahın vacibatı kimi məxsusdur. Bu sadaladığımız insanlar ki var, zəkat bu insanlara verilməlidir. Hər şeyin zəkatı var. İmam Əleyhisselam buyurur ki, qüdrətin zəkatı insafdır. İnsan qüdrət sahibi ola bilər. Onun zəkatı nədir? İnsaflı olmaq. O qüdrətli olmaq olur deyir ki, sən insafsız olasan. İmam buyur ki, əgər qüdrətin varsa, Allah sənə qüdrət veribsə, sən nə olmalısan? İnsaflı olmalısan. Yenə İmam Əleyhisselam buyurur ki, gözəlliyin zəkatı ismətdir. Bir insan əgər gözəldirsə, onun zəkatı nədir? Öz ismətini qorumaqdır. İmam Əleyhisselam buyurur ki, varlığının zəkatı qonşulara yaxşılıq və siləyə rəhm etməkdir. Sən varlısan, Allah sənə mal, pul, var, dövlət verib, o demək deyir ki, sən qonşunu, qovm əqrəbanı yaddan çıxarırsan. Qonşuya yaxşılıq və siləyə rəhmi etməkdir. Sağlamlığın zəkatı imam buyurur ki, Allaha itaatdə çalışmaqdır. Əgər Allah Teala sənə sağlam bədən veribsə, sən o sağlamlığın şükranətini nə eləməlisən, zəkatını necə verməlisən, daim itaatdə olmalısan, Allaha itaatdə olmalısan. Şücaatın zəkatı Allah yolunda cihaddır. İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, sənə oruç tutmağı tövsiyə edirəm, çünki o bədənin zəkatıdır. Oruc bizim bədənimizin zəkatıdır. 11 ay biz oruç tutmuruq, belə deyək, oruc bizə vacib deyil və insan istədiyi nemətlərdən yeyir, amma bir ay Allah Teala nə buyurur? Ya eyyuhəlləzin amənu kutib aleykumus siyam kama kutib alellezine min qablikum. Oruç tutmaq sizdən əvvəlkilərə vacib olduğu kimi sizə də vacibdir. Bəlkə təqvalı olasınız. Və fitrə zəkatı. İmam Əleyhissalam buyurur ki, kim fitrə zəkatı verərsə, bu əmələ görə Allah Teala həmin şəxsin malından verdiyi zəkatın yerini doldurar. Sən fitrə zəkatı verirsən, bayaq dedik, bəzi insanlar zəkatı verməkdən qorxurlar və yaxud yardım etməkdən, xums verməkdən, sədəqə verməkdən qorxurlar ki, birdən oradan götürərəm, verərəm, azalar. İmam buyurur ki, İmam Əleyhisselam, kim fitrə zəkatı verərsə, bu əmələ görə Allah Teala həmin şəxsin malından verdiyi zəkatın yerini doldurar.
Və inşallah İmam Cəfər Sadiq Aleyhisselam bu hədisin dediyim fikrimi tamamlayıram. Birinci xutbəmi yekunlaşıram. Namaz Peyğəmbərə sallallahu əleyhi ve sellemə salam göndərməklə tamama yetdiyi kimi orucun tamamlanması şərtlərindən biri də zəkatdır. Yəni fitrədir. Belə ki bir şəxs Ramazan ayının orucunu tutub qəsdən fitrəsini verməsə onun orucunun heç bir faydası olmaz. Oruc fitrə zəkatı verməklə tamamlanır. Və bir məqamı da deyim. İnşallah ki fitrə zəkatı indi mən dedim ki sadaladım kimlərə verilməlidir və əgər bir şəxs bu işdə çətinlik çəkərsə bizə məsciddə çox insanlar müraciət edirlər müxtəlif sahələrdə həqiqətən bəzən narazılıq insanda yaranır ki necə eləyəsən bu qədər insanların ehtiyaclarını ödəyəsən əgər hər şəxs ki tapa bilmədi kiməsə verə bilmədi onu məsciddə burada Seyid Fərux buradadır Hacı Gülağa buradadır Araz buradadır yəni ən azından bu qardaşlarla bölüşə bilərsiniz. Onun da müstəhəqqə çatmasına inşallah ki biz zəmanət durduq Allahın izni ilə. Məqsədimiz heç o deyil ki gətirəsiz, bura verəsiz. Amma birdən tapılmadı, verilən olmadı. Onu məscidlərdə, sizə yaxın olan məscidlərdə, bayram namazını içəridə qılacaqsınız. O məscidlərdə ünvanlı şəkildə verə bilərsiniz. Allah-u Teala verdiyimiz fitrə zəkatları qəbul eyləsin inşallah.